Savalan massivində əsas yoldan, asfalt yoldan cəmi 20-30 metr məsafədə 2 sotun içində tam təmirli belə bir ev satışa çıxıb dəyərli izləyicilər. Hal-hazırda keçirəm evin içərisinə sizi tanış eləməyə. Gördüyünüz kimi hal-hazırda evin həyət sahəsi keçid elədik. Belə bir geniş həyəti var. Evin sağ tərəfdən keçmək mümkündür. Yerdən kürsüldür. Tam təmirli ev dediyim kimi və evin ön hissəsi teraslandı. Burada evlər çoxdur. Dediyim kimi, 2 sotdadır bu ev və daxil oluruq evin içərisinə. Bura evin koridor olan hissəsidir. Solda yerləşir belə bir qonaq otağı, geniş böyük qonaq otağı və TV stendinə qədər quraşdırılıb səliqəli şəkildə. Aboylar çox gözəl dekorlarla vurulub. Sağda yerləşir mətbəx və mətbəxdən də dəyərli izləyicilərim birbaşa terasa çıxışı mövcuddur. Evin deməli qiymətdə inşallah açıqlıq deyəcəm sizə. Bura evin deməli birinci böyük yataq otağıdır. Bura isə ikinci digər bir kiçik olan yataq otağıdır. Ev özü də cüt daşdandır. Gil yaşa vəziyyətindədir. Asma tavanla sanitar qoşağı hamam otağıdır. Aksesuarlar yığılır. Tam hazır vəziyyət təhvil verilir dəyərli izləyicilərim. Burada evlər deməli yenə var. Qiymətlər də fərqlidir inşallah. Çəkib sizə təqdim edəcəm. Bir dənə 4 otaqlı ev buradadır. Bu evin qiyməti 98 min manatdır. İndi onu inşallah digər videolar çəkib təqdim edəcəm. Və 85 min manat, bir də 87 min manat. Yəni eyni proyektlərdir bu ikisi. Sənəd, deməli gördüyünüz bax bütün bu evlərdə kupça paketdir dəyərli izləyicilər. Evin də torpağın çıxarışı. Qiymət də ki, bu evdə 87 min manat deyilir. Real alıcı sahibi tərəfindən endirim olacaq inşallah. Əlaqə nömrəmiz aşağıda və səhifədə mövcuddur. Bu və digər evlə tanış olmaq istəsəniz, səhifənin içində baxa bilərsiniz. Biz demək unutmayın. Sağ olun.